Doktor, mən sizə belə bir sualla müraciət eləmək istəyirdim. Mənim ən böyük problemim yuxu problemidir. Baxmayaraq ki, mən hesab edirəm ki, normal yatıram gün ərzində, təxmini 8-10 saat yatıram, amma səhər duranda yenə özümü çox halsız, narahat, yuxulu hiss edirəm. Hətta o qədər əsnəyirəm ki, bu məni narahat edir. Cəmiyyət içində mən çox narahat oluram, əsasən də işdə. Bütün günü yuxulu gəzirəm. Bunu istəyərdim ki, səbəbim mənə zəhmət olmasa deyərdiniz. Çox günümüzün çox aktual mövzusuna toxundunuz. Bu yuxu pozulmaları əslində bu yuxu pozulması sayılır. Çox bir çox səbəbdən bu yuxu pozulmaları yarana bilər. Bura həm endokrinoloji, həm bir çox səbəblər aiddir. Həm alimentar səbəblər aid ola bilər, nevroloji səbəblər aid ola bilər. Həmçinin bir çoxlarının bilmədiyi sirkad ritmlərin pozulmaları bura aiddir. Nədir bu sirkad ritmlərin pozulmaları? Sirkad ritmləri, belə deyək, günün gün dövrü deməkdir tərcümədə. Sirkad ritmləri bizim bioloji ritmlərimizdir. Bu, başqa dildə desək, bizim gün dövrüdür. Sutkanın günü və gecənin dəyişilməsidir. Günüz və bizim yuxu və oyanıqlıq dövrümüzdür. Niyə bu yuxuya belə təsir edir? Buna misal, məsəl üçün belə çəkmək olar ki, biz uzun məsafələrə təyyarə ilə uçduqda bizim bioloji ritmimiz pozulur, sirkad ritmimiz pozulur məsəl üçün və bizdə yuxu pozulması əmələ gəlir. Sirkad ritmləri yuxu gigiyenasına həmçinin aiddir. Düzgün yatmayanda, yuxu gigiyenasına əməl etməyəndə bizim sirkad ritmlərimiz pozulur. Ən çox uşaqlarda, böyüklərdə bu sirkad ritmlərinin pozulması əmələ gəlir. Misal çəkim, məsəl üçün tələbələr düzgün yuxu gigiyenasına əməl etmirlər, gecələr gec yatırlar və bu zaman bunlarda bunu davamlı edəndə bu zaman bunlarda yuxu pozulmaları əmələ gəlir. Və getdikcə bu yuxu pozulması xroniki hal alır və bunlarda artıq davamlı şəkildə yuxu pozulması əmələ gəlir. Necə bu sirkad ritmləri insanın həyatında niyə böyük rol oynayır? Çünki sirkad ritmləri bütün bioloji orqanlara təsir edir. Həm hormonal, həm sinir sisteminə, sinir sistemində böyük rol oynayır. Sirkad ritmlərin ən böyük vacib rolu necə işləyir? Beyində superxiazmatik nüvə yerləşir və göz vasitəsilə gecə qaranlıq düşəndə, işıq azalanda göz vasitəsilə beyinə siqnal, superxiazmatik nüvəyə siqnal çatır və epifizdə melatonin hormonu ifraz olunur və bizə yuxu gətirir. Bu yuxu hardasa 9-10 saatlarında ən çox ifraz olunur və bizə yuxu gətirir. Əgər ki, biz bu vaxtı yuxuya getməsək, orqanizm böyük bir stres yaşayır, şoka düşür və birinci, biz bu zaman bioloji ritmimizi pozuruq. Bu bioloji ritmimizi pozmaq nəyə gətirib çıxarır? Kökəlməyə, depressiya, belə bir problemlər yaşayır orqanizm, insulin rezistentliyinə, yəni böyük şəkər xəstəliyinə gətirib çıxara bilər.
Ona görə bu çox vacib bir problemdir. Yuxusuzluğun, depressiyanın müalicəsində ən çox birinci biz deməli insulin rezistentliyində xəstələri ilk növbədə biz yuxu gigiyenasını tövsiyə edirik. Yəni bu çox vacib bir məsələdir. Xəstəmizin verdiyi suala ki, 8 saat normal yuxu sayılırmı? Normada 7-7,5 saat yuxu normal sayılır. Lakin bəzi xəstələr 10 saat belə yatsa da yenə də yuxularını almamış kimi özlərini hesab edirlər. Bu bir çox hormonal problemlərlə əlaqəli ola bilər və yuxu problemləri ilə, yuxusuzluq problemi ilə də əlaqəli ola bilər. Ona görə belə xəstələr mütləq həkimə müraciət etməlidirlər. Bəzi xəstələr bildirirlər ki, onlar 8 saat yatırlar, lakin biz aydınlaşdıranda görürük ki, onlar saat gecə 2-dən saat 10-a kimi 8 saat yatırlar. Bu heç də düzgün deyil. Normal yuxu saat axşam 22-dən tutalım ki, saat 6-ya kimi, 7-ya kimi o saat çərçivəsində normal sayılır. Çünki dediyim kimi, gecə saat 9-10 arası melatonin ifraz olunduğu vaxtdır və bu bioloji vaxtda ifraz olunan melatonin ifraz olunduğu vaxt düzgün orqanizm üçün faydalı olan yuxu vaxtıdır. Bu vaxtı yatılmayan yuxu normal yuxu ola bilməz. Yəni bu saat yatılan yuxu bioloji yuxu yaxşı yuxu sayılır. Niyə? Çünki bu saat beyin bu saatlar beyin normal fəaliyyət göstərir. Bu saatlar beyində normal fəaliyyət gedir. Bu zaman beyində yenilənmə işləri gedir. Alzheimer və digər demensiyaları yaradan beta-amiloid kimi zərərli zülal tullanılır. Buna görə mütləq yuxu gigiyenasına riayət edin. Normal yuxu gecə saat 22, səhər saat 6-7 arası sayılır. Əgər siz bu saatlar arası yuxunuzu almırsınızsa, bu zaman sizi arterial təzyiq, pillənmə, depressiya, həyəcan, təşviş, Alzheimer, demensiya, digər yaddaş problemləri kimi xəstəliklərlə üzləşə bilərsiniz. Buna görə yuxunuzu vaxtında alın və yuxu gigiyenasına riayət edin.